Ermənilər Laçın dəhlizi vasitəsilə Xan kəndini boşaldırlar. Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Dünən çəkilən görüntülərdə ermənilərə məxsus hərbi avtomobillərin və zirehli texnikanın Laçın dəhlizi vasitəsilə Xan kəndini tərk edərək Ermənistana keçməsi əks olunub. Əlbəttə ki, boşalmalıdır, başqa dönərəm. Böyük tanklar zadı hamısı, bir nəfər kimi. Böyük arxası da gəlir. Xan kəndim o boşaldırlar, bax belə. Çıxın.